Həsənov Ağadadanın 3 gündür uşağı dünyaya gəlib. Həsənov Turan'dakı bir həftə 10 günə yaxın olar yeni evlənib. Ötən gün səhər saat 8 radələrində Astara rayonunun Şahağac kənd sakinləri 28 yaşlı Turan Həsənov və 26 yaşlı Ağadədə Həsənov balıq tutmaq məqsədi ilə Xəzər dənizinə çıxıblar. Axşam saat 6-da geri dönməli olan balıqçılardan bu saata kimi heç bir xəbər yoxdur. Yaxınları onların dənizdə qalmaları barədə aidiyyəti üzrə müraciət ediblər. Dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin və Dövlət Sərhəd Xidmətinin sahil mühafizə hissəsinin xilasediciləri cəlb olunub. Məsələ ilə bağlı Fövqəladə Hallar Nazirliyi açıqlama verib. Bildirilib ki, 112 qaynar telefon xəttinə Astara rayonu ərazisində Xəzər dənizində 2 nəfərin itkin düşməsi barədə ilkin məlumat daxil olub. Məlumatla əlaqədar dərhal Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilasetmə dövlət xidmətinin dalğıc xilasediciləri axtarışlara cəlb olunub və aidiyyəti qurumlar məlumatlandırılıb. Hazırda itkin düşdüyü ehtimal olunan şəxslərin axtarışları davam etdirilir. Evdən çıxma səhər saat 8-də olur, dənizə düşüblər. Saat 8-dən sonra saat 2-də bizlə əlaqə saxlayıblar. Mühərrikin səsindən eşidə bilməmişik ki, nə danışırlar, nə deməyini başa düşə bilməmişik. Saat 4-də biz ehtimal eləmişik ki, yanacaqları qutarıb arxasıcan qayıq göndərmişik. Qayıq göndərildiyindən sonra bizim sahil mühafizə xidmətinə məlumat vermişik. Yəni onların tələb eləmişik ki, axtarış olunsun. Axtarış olunub. Saat 5-də 6 arası belə bizim Neftçala ərazisimizdə gəmi olub. 2 gəmi gəliblər bura. Sahil mühafizə xidməti ilə, Sərhəd Dövlət xidməti ilə birlikdə dayanmadan axtarışlar eləmişik. Bizim bir dənə burada tələbimiz budur ki, uşaqların ehtimal var ki, batma ehtimalı yoxdur burada. Yəni yanacaq ya da mühərrikin burada nasaz olması ehtimalı var. O da ola bilər ki, uşaqlar dərin sudadırlar və ora mütləq şəkildə helikopter lazımdır bizə. Yəni helikopter olmadan onları xilas etmək olmaz. Yəni helikopter lazımdır bizə. Hal-hazırda bizim gəmilərimiz axtarışdadılar. Sahil mühafizə xidmətimiz axtarışdadır. Feyn regionalımız axtarışdadır. Məlumat bildirmişik. Məlumatları var, hamısı bilirlər. Yəni dəstəkdirlər. Hamısı, Sərhəd də bizə dəstəkdir. Hər kəs bizim yanımızdadır. Yəni dünən saat 7-də qardaşım dənizdən çıxıb, yəni icazə alıb, təzən dənizdə düşüb, təzən çıxıb gəmiyə yaxınlaşıb. Gəmi axtarışdadır. Yəni 2 dənə gəmi səhərə kimi axtarışdan dayanmayıb. Yəni hal-hazırda da siz özünüz də görə bilərsiniz ki, dənizdə axtarışdadır. Bizə amma bir dənə bu lazımdır ki, ya bizə Xarici İşlər Nazirliyindən məlumat verilsin, uşaqlar ola bilsin İrana çıxıblar, ya da bizim mütləq şəkildə, yəni ehtimal var ki, bizə helikopter lazımdır. Helikopter bu hava şəraitinə? Bəli, bu hava şəraitinə helikopter hal-hazırdakı bu indiki hava şəraitinə helikopter uyğundur, bəli. Gələ bilər. Dəstək, kömək ola bilər bizə. Yəni soyuq uşaqları kəsməsin orada. Yəni helikopterlə bir sürü axtarıb tapmaq olar. Bəli, mümkündür, tapmaq olur. Uşaqlar ehtimal var ki, dəniz sudadırlar. 200-250-də ola bilərlər, dərinliyində ola bilərlər uşaqlar. Orada da ki, mühərrik xarabdır, ya da yanacaqları qutarıb qalıblar suda. Ümumiyyətlə əlaqə saxlamışsınız? Dünən saat 2-də əlaqə saxlamışıq. 2 arası, 2 ilə 3 arası, günorta vaxtı, 2 ilə 3 arasında. Balıqçılar orada heç görən olub olar? Bəli, dünən bizim elə qonşu ətrafımızdakı ən sonuncu çıxan qayıq görüb bunu. Yəni ki, deyib ki, hər şey yaxşıdır, mən də gələcəm sənin arxanca. O çıxandan sonra saat 4-ə kimi gözləmişik, 2-dən sonra zəng eləmişik, 4-ə kimi gözləmişik, görmüşük, xəbər yoxdur. Adam göndərmişik arxasında ki, ola bilsin yanacağı qutarıb yolda qalır. Gəmilər də dənizdədirlər. Dövlət xidmət gəmiləri də, bayının gəmiləri də dənizdə ikisi də axtarır. Biz də 3 dənə lotka düşmüşdük dənizə, axtarıb tapa bilmirik, mümkün deyil. Ola ehtimal var İrana. Mən harca getmişdim 40 mil. 40 mil getmişdim ha. Üzə aldık, üzə verdilər. Bizə 2 mildən artıq üzə yoxdur. Yəni üzə aldık, üzə verdilər, getdik. 40 mil getmişdi. Yoxdur, mümkün deyil. Küləkdir yuxarı. Ancaq helikopter gəlsin, getsin yuxarılara gəlsin. Ona biz gedə bilmirik daha. O da gücümüz çatdı, o da getdik. Ehtiyac var. Bəli, ehtiyac var helikopterə ki, gəlsin, axtarsın onu. Ehtiyac var. Mən inanmıram o batıbsa batma ehtimalı da belə azdır dənizdə. Dənizdə batma ehtimalı yoxdur. Ola belə benzini qutar, motoru xarab olub.
Mətəb dünən siz də çıxmışdınız. Dünən dənizdəydik, bəli, dənizdə. Bunu görə bilmirik, biz bana gedirik, onlar bana. İnşallah görüblər onu. Orada işləyirmiş də, turistdir. Balıqçıdır da, turistdir. Ha, belə ehtimal da yoxdur. Yəni, vayinlər də kömək edirlər bizə. Alt tuturlar, sağ olsunlar, valla.